Şəkinin Orta Zəyzid kəndində vətən müharibəsi şəhidi Aydın Əhmədli və 1-ci Qarabağ müharibəsində şəhid olmuş Asim Əhmədovun xatirəsinə inşa edilən bulağın açılışı olub. Açılışda şəhid ailələri, kənd sakinləri, icra hakimiyyəti və səfərbərlik və hərbi xidmətə çağırış üzrə Şəki bölməsinin əməkdaşları iştirak edib. Tədbirə Azərbaycan və Türkiyə dövlət himnlərinin səsləndirilməsi ilə start verilib. Çıxış edənlər şəhidlərimizin şərəfli və örnək olan həyat yolundan danışıb. Ötən il sentyabrın 27-sində başlanan və 44 gün davam edən Vətən müharibəsində qazanılan qələbənin tarixi əhəmiyyəti xüsusi qeyd edilib. Və bu gün burada bizim qarşımızda şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə də can sağlığı versin. Dünyamız dişlik olsun. Salamat olsun ya Rəbbi. Aydın çox mehriban, çox təvazökar uşaq idi. Həqiqətən də vətənə, millətə layiq bir övlad idi və o həqiqətən də vətənpərvərliyi ilə hər şeyi sübut elədi. Və bu gündən bu bulağın açılışında, bu bulağa Aydın'ın, Asim'in adının verilməsində əmək olan hər bir kəsə, böyüyündən, kiçiyindən asılı olmayaraq, hamısına öz dərin təşəkkürümü bildirirəm, onların qarşısında baş əyirəm.